Ukrayna tərəfi dekabr ayının sonundan 31-dən daha dəqiq desək, bu qazın keçidinə imkan verməyəcək, müqavilə yenilənməyəcək, imzalanmayacaq. Bu məqamda, misal üçün, Azərbaycanın da rolu artmaqdadır və əslində Putinin Bakı səfərində həm də bu məsələni olduğunu qeyd edənlər də kifayət qədərdir. Siz necə düşünürsünüz? Doğrudur. Yəni, Putinin səfəri məhz Ukraynanın Kurska hücumu ərəfəsində təsadüf etdi və həmin o qaz xətti, deməli, buradan Avstraliya və Slovakiya gedən qaz xətti həmin o Kurskın ərazisindən keçir. Və orada o danışılırdı ki, orada o artıq o qaz paylaşı qurğular keçirdi Ukraynaların nəzarətinə. Amma bildiyim qədər, əslində həmin qaz xətti hələ işləyir, o paylaşı işləyir və hətta Gazprom'un nümayəndələrinin belə orada oturduğu deyilir. Yəni, Ukrayna o ərazini tutsa da, oradan qazın verilməsini dayandırmadı. Çünki o qaz gəlib zaten Ukraynanın öz ərazisindən keçib gedir. Yəni, Ukrayna qazı dayandırmaq istəsə, öz ərazisindən dayandırar. Amma onu da etmir. Çünki həmin əvvəl o qazdan özlə istifadə edir. Digər tərəfdən də müqavilələr var. Üstəlik də o qaz kəsilərsə, Slovakiya və Avstraliya ümumiyyətlə qazsız qalır. Hətta Macaristan doğru qoşulur. Amma mən bildiyim qədər Macaristana gedən xətt, o da Ukraynadan keçir, amma başqa bir xətti, o Rostovdan keçir Ukraynaya. O xətt anladığım qədər artıq dayandırılıb, bağlanıb. Ola bilsin ki, bu ikinci xətt üzərindən Macaristan da qaz alır. Qısası, yəni baxın, 3 Avropa ölkəsi hələ də Rusiya qaz alır. Yeri gəlmişkən, Avropada bilirsiniz, sanksiyalar çoxdur, 17 min, ümumiyyətlə Rusiya qarşı 17 mindən çox sanksiyanın tətbiq olunduğu deyilir. Qazla da bağlı müəyyən məsələlər var, amma ümumiyyətlə, Avropa İttifaqında Rusiya qazından imtina, səhv etmirəmsə, 2026-cının sonuna qədərdir. Yəni, hələ o vaxta qədər vaxt verilir. Hansı Avropa ölkələrinə, yəni, hələlik Rus qazı verilir, satılır. Amma tövsiyə olunur ki, o vaxta qədər onlar alternativ qaynaqlar tapsınlar və s. Yəni, bax, həmin ərəfədə o şəhərin işğal olunması Kursk ərazisində, ola bilsin, Rusiyanı narahat elədi və düşündülər ki, artıq Ukrayna üzərindən qaz vermə imkanı olmayacaq. Ona görə də bəli, mümkündür ki, Putin Azərbaycanın səfərində müzakirə edilən məsələlərdən biri də ondan ibarət idi ki, o Rusiya qazını Azərbaycana versin və Azərbaycan bu qazı öz turbalarına yükləyərək Avropaya daşısın. Yəni, bu məsələdə əslində indi müzakirə olunur. Müzakirə olunan məsələ nədir? Yəni, belə bir yanaşma vardır ki, bunu etmək olar, yoxsa etmək olmaz. Yəni, Azərbaycan bunu edərsə, Avropa narazılıq edər, sanksiyalar tədbiq edər və yaxud da almaz. Amma anlaşılan odur ki, hələlik bu məsələdə Avropanın cavabı yox deyil. Yəni, mümkündür. Mümkündür ki, hətta belə müxtəlif variantlar müzakirə olunurdu. Variantlar da biri oydu ki, məsələn, Azərbaycan Rusiya qazını alır, öz istehlak edir, öz daxili bazarında Rusiya qazından istifadə edir, öz qazını da bütünlüklə Avropaya satır. Və bu sonuncu prezidentin İtaliya səfərində də böyük ehtimalla bax o qazın, daha geniş həcmdə qazın verilməsi məsələsi var. Yəni, bildiyim qədər, ümumiyyətlə, Avropa Rusiya qazının üçüncü, yaxud da başqa bir dövlət üzərindən, üçüncü bir şəxs üzərindən satılmasına qarşı deyil. Onlar İran qazını istəmirlər, ondan imtina ediblər. Amma Rusiya qazının kimisə vasitəsilə satılmasına qarşı deyillər. İndi o məsələlər müzakirə oldu. Ola bilsin, öz həllini tapsın. Düzdür, bu Rusiya qarşı sanksiyalar tədbiq ediləndə əsas məqsədi o idi ki, Rusiyanın gəlir qaynaqları kəsilsin. Rusiya, yəni, gəlir əldə eləməsin, yəni bu neftin, qazın alınmasından imtina onunla bağlı idi ki, Rusiya, məsələn, deyirlər ki, Avropadan hər gün 1 milyard avro alır. Yəni, onun satdığı neftin, qazın elə gündəlik həcmi bu qədərdir və hətta, bilirsiniz, orada bir çox banklara da sanksiya tədbiq olunmuşdu. Amma məhz o qazın və neftin ödənişi həyata keçirilən Rusiyanın bankları işləyirdi. Yəni, o sanksiyona qəbul edilməmişdi. Yəni, bu uzun müddət Ukrayna-Rusiya savaşı gedə-gedə paralel bu proseslər də gedirdi. Amma indi getdikcə onu azaldırlar artıq, məhdudlaşdırırlar. Artıq bildiyim qədər də demək olar ki, dünyanın bank sistemindən Rusiyanı ümumiyyətlə tamam təcrid ediblər və hətta digər dövlətlərə də, Çinə də, başqa dövlətlərə də, Ermənistana da, bəzi də ki, Türkistan respublikalarına da xəbərdarlıq olunubdur ki, əgər Rusiya ilə alış-veriş olacaqsa, yəni pul köçürmələr olacaqsa, onlara da hansısa sanksiyalar tədbiq olunur. Yəni, Rusiyaya sivit tamam bağlansın. Yəni, bu baxımdan hələlik mümkündür ki, Rusiya Azərbaycan üzərindən qazın bir hissəsini sata bilsin. Amma Rusiyanın problemini bu həll etmir. Çünki Rusiyanın bildiyim qədər illik 200 milyard kub
metr qaz satırdı. İndi onun Azərbaycan məsələn, Azərbaycan hələlik bildiyim qədər hardasa 20 milyarda qaldırmaq istəyir Avropa satdığı qazın həcmini. Yəni Azərbaycan o miqyasda o həcmdə vermir. Yəni düzdür, Avropa ölkələri alternativ artıq mənbələr tapıblar. Deyək ki, sıxılmış qaz alırlar, Qətər qazından alırlar bildiyim qədər. Birləşmiş Ştatlar öz qazını gətirib satır. Eyni zamanda ümumiyyətlə Avropa alternativ enerji qaynaqlarına üstünlük verir. Çalışırlar ki, ümumiyyətlə qaza ehtiyac, yəni neftə ehtiyac azalsın. Yəni o yaşıl enerji məsələsi bilirsiniz ki, bugün Avropada, Amerikada çox aktual. Amma təkcə orada deyil, bütövdə dünyada. Hətta Azərbaycan da bilirsiniz, bu sahədə müəyyən layihələr həyata keçirir və gələcəkdə Avropaya yaşıl enerjinin Qara dənizin altından nəqli ilə bağlı bir layihəmiz də var. Yəni, bax, məsələ belədir.